Qalxın, tələbin yerinə yetirin. Mənimlə 3 aylıq müqavilə bağlamısınız. Mənim özüm istəyirəm. Kirayəmi, çünki yanıram. Cavabın qapsın deyə məatım çölə. Sakinlər vəd olunan vaxtda binanın təhvil vermədiyinə görə şirkət nümayəndəsinə etiraz edirlər. 2017-ci ilin oktyabrında Evrastroy S.S şirkəti Nərmanov rayonu Firdosi Məmmədov 17 ünvanında yaşayan sakinlərlə müqavilə bağlayıb. Heç kimə qorxma. Qorxdurlar səni. Pilot layihə deyə təqdim olunan layihəyə əsasən, sakinlərin yaşadığı evlər sökülüb, yerində bina tikiləcək və onlara buradan ev veriləcəkdir. Ev hazır olana qədər şirkətin hesabına sakinlər kirayə evlərə çıxarılıb. Müqavilənin şərtlərinə görə şirkət 20 ay müddətində binanı təmirli şəkildə sakinlərə təhvil verməli idi. Vaxt bitib, amma binanın tikintisi bitməyib. Möhtərəm prezidentim, bax eşidin bizi, biz yaşamırıq, biz sadəcə nəfəs alırıq, biz iməkləmirik, biz sürünmürük, biz çapalıyırıq, biz çapalıyırıq, sadəcə evimizdə ölmək istəyirik. Nə vaxta qədər onlar bizi qapılarda süründürsünlər, bizi alçaqsınlar, bizim şəxsiyyətimizə toxunsunlar. Biz kirələrdən nə vaxta can qalmalıyıq, nə vaxta qədər biz şirkətlərin qabağında boynumuzu bükməliyik. Biz haqın evlərində kirəyədə qalırıq, kirə pullarını gecikdirirlər, qazeyinlər, qazeyəkalar bizi evdən çıxardırlar. Bu evdən o evə, o evdən bu evə əziyyət çəkirik. Gedin deyir, hələ pul yoxdur gözlüyün, hələ pul yoxdur gözlüyün. Bu ərazidən 156 ailə köçürülüb. Sakinlər bildirirlər ki, bina onlara vəd olunan layihə ilə tikilmir. Tikintinin altından isə qurun suları çıxır. Son bir aydır onlara kirayə haqları da ödənmir. Şirkətin qapısında da bir mühafizə xidməti qoyublar. O da yaşlılara, cavanlara, nə deyir, hansı sözü deyir? Çox danışmayın, qollarınıza qandalı saldırarıq, apararıq Xətayda qadın koloniyasına. Cənab Əliyev! Çönün bizə baxın, çönün bizə baxın, sadə xalqa baxın, bizim yaşam tərzimizə baxın. Bizi məhv eləməyin, bizi ayaqlamayın. Qara cəmat deyə-deyə bizi qara günlərə qoymasınlar. Yenə deyirəm, ailə başçısının ailəsindən xəbəri olmaya bilməz. Necədir ki, siz bu qınahiyyə qərar vermişsiniz? Siz bircə dəfə bunları bir yerə yığıb soruşmursunuz ki, bu layihənin, bu tikintilərin sonluğu hara gedir? Hara gedir bu iş? Müqavilədə adı Evrastroy S.S keçən şirkətin sonradan adı dəyişdirilərək Spark İnşaat MMC olub. Şikayətçilərin qarşısına çıxıb şirkətin nümayəndəsi olduğunu deyən şəxs özünü təqdim etməkdən imtina edib. Bugün sizin burada hamınızın qarşısında söz verirəm ki, şirkət rəhbərliyi tərəfindən mən bugün görüş keçirəcəm. Sizin bütün tələblərinizi olduğu kimi yerinə yetirəcəm. Bir 3 ay, 4 ay bundan qabaq. Tamamilə doğru deyirsiniz. Burada tikinti bir bu qədər ləngidir. Müəyyən səbəblərə görə ləngidir. Ancaq 2-3 aydır özünüz hiss edirsiniz ki, burada hansı temlən iş gedir. Heç kim də düşünməsin ki, bu tərəf tikinti, o tərəf... Heç bəlli, bizim başımızı tikintat getmir. Məllim, gəlin, etiraf eləyək. Yəni, burada olan sakinlərin hər birinin gözləri görür. Şükür olsun Allahın böyüklüyünə, şuurlarımız da var, aidli cəhətdən. Normalıq. 6 blokdur, ömrü boy burada işləyib 6 fəhlə. Deməli, bir fəhlə bir bloka düşür. Sakinlər tikintinin sifarişçisi olan Nərmanov rayon icra hakimiyyətinə yollanıblar. İcra başçısı ilə görüşmək istəsələr də onları şöbə müdiri Hüseyin Cəfərov qəbul edib. O deyib ki, şirkətin rəhbəri icra hakimiyyətinə dəvət olunub, onunla söhbət ediləcək. Yəni onların maliyyə vəsaiti yoxdursa, onlara bu layihə niyə verilibdir? Maliyyə problemləri yoxdur. Maliyyə problemi olan təşkilatlarla biz işləmirik. Ancaq indi əsaslandırırlar ki, pulumuz yoxdur, ona görə tikinti ciddi söhbət deyil. Sakinlər icra başçısı ilə görüşmək üçün Nərmanov rayonunda yerləşən yapım binasına üz tutublar. Amma onlara deyilib ki, icra başçısının qəbulu təxirə salınıb. Qoy hökumət də bilsin, qoy dövlət də bilsin ki, Abidi müəllim bu iclası bugün təxirə saldı. Ona görə təxirə saldı ki, biz şikayətə gəlmişdik, biz haqqımızı tələb eləyirdik, biz hüququmuzu tələb eləyirdik. Bizi oradan çıxardan da rayonun icra başçısının iştirakı ilə, onun razılığı əsasında biz çıxmışıq. İndi bizə heç kəs sahib durmur. Sakinlər binanın təhvil verilməsi gecikdirilsə, şirkəti məhkəməyə verəcəklərini bildiriblər.